Yeni yasamalda tək şəxsiyyət vəsiqəsi ilə daxili ipotekada olan 3 otaqlı mənzil təcili olaraq satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Məhəmməd Xiyabani küçəsinin sonunda Jasmin Park yaşayış kompleksində, yeni inşa olunmuş hündür mərtəbəli binanın 15-ci mərtəbəsində ümumi sahəsi 100 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə, tam təmirli, qazı, suyu, işığı daimi olan, liftləri işlək vəziyyətdə olan bir mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Videomuzu sona dək izləyin ki, aylıq ödənişi, qalıq borcu və bu kimi bütün məlumatları tam ətraflı olaraq eşidə biləsiniz. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə verilmək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Məhəmməd Xiyabani küçəsinin sonunda yeni inşa olunmuş Jasmin Park yaşayış kompleksində, hündür mərtəbəli binanın 15-ci mərtəbəsində, ümumi sahəsi 100 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə studiya tipli bir mənzildir ki, təcili olaraq satışa çıxarılıbdır. Mənzilin ilkin ödənişi 75.000 manatdır. Mənzilin aylıq ödənişi 1300 manatdır. Onu da xatırladım ki, hal-hazırda Jasmin Park yaşayış kompleksində 1700 manatdan aşağı ödəniş yoxdur. Bu mənzil sizə 1300 manat aylıq ödənişlə təqdim olunur. Hal-hazırda 20 il 8 ayı qalıbdır. Bu günə olan borcu 139.600 manatdır. Mənzili 10 ilə də ödəyə bilərsiniz. Onda aylıq ödəniş olacaq 1850 manat. Dəyərli izləyicilər, bir daha xatırladıram. Mənzilin ilkin ödənişi 75.000 manatdır. Aylıq ödənişi 1300 manatdır. 20 il 8 ayı qalıbdır. Bu günə olan borcu 139.600 manatdır. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.